Salam, bu günlərim sizin də mən Sınaq 7 ilə tanış olasıyık, 7-ci siniflər üçün. Deməli, birinci tapşırıqda 2 dənə konkuran düşbücək üç verilir, üçbucaqın iki tərəfi verilir, digər üçbucağın isə perimetri verilir. Deyir ki, MK tərəfini tapın. 27. Aşağıdakı ədədlərdən hansı qarşılıqlı sadə deyil? Qarşılıqlı sadə olan ədədləri burada tapmaq lazımdır. Sonra 28-ci tapşırıqda aşağıdakılardan hansı çoxhədlidir? Açı açılardan hansı çox hədlidir? Çox hədliləri burada tapacaq. Məxrəci k olan düzgün kəsrlərin sayı 6 olarsa, surəti k olan düzgün olmayan adi kəsrlərin sayını tapın deyir burada da. 30-cu tapşırıq. Deməli, AB-yə, A1A2-yə, B1B2-yə paraleldir. A-nın B-yə nisbəti 2:3 olarsa deyir, şəkli əsasən alfa-nı tapın. Alfa bucağını tapmaq lazımdır burada. 11-ci tapşırıq. 11-ci tapşırıqda aşağıdakı ədədlərdən hansı deyir, verilmiş bərabərsizliyin həllidir. Yəni bu, bu bərabərsizliyin həlli olan ədədləri tapmaq lazımdır. Aşağıdakılardan hansı simmetriya mərkəzinə malikdir? Fiqurların adları verilir, bizə hansı deyir simmetriya mərkəzinə malikdir. 33-cü tapşırıqda deyir, e 1, 3, 6 çoxluğu aşağıdakı çoxluqlardan hansının alt çoxluğu deyil? 34-cü tapşırıq. İki paralel düz xəttin üçüncü düz xəttlə kəsişməsindən alınan xarici bir tərəfli bucaqlardan biri 80° olsa, digərini tapın deyir. Və axırincisi burada bu səhifədə axırıncı, yəni uzunluğu 60 sm olan parça 5 bərabər hissəyə bölünmüşdür. 2-ci və 4-cü hissələrin arasındakı məsafəni tapın deyir burada da bizə. 36-cı tapşırıq tənlikdir. 2d x + 3d x = 5 olarsa deyir tənliyi həll edin. Ab vurulsun 2a-nın kubu vurulsun b kvadratının kvadratı bərabərdir 12a üssü 6 b üssü 6 olarsa a1 hədlisini tapın. Sonra şəkli əsasən k və b-nin də işarəsini təyin edin. Düz xəttin deməli qrafikdir. Hər il qoyulan məbləğin 20% qədər artım verən banka qoyulan 500 manat pul 2 ildən sonra nə qədər olar? Sadə faiz artımı düsturu 48-in kvadratı çıxılsın 46-nın kvadratı bölünsün 4 ifadəsinin qiymətini hesablayın. 0,1 dövrədə 6 kəsr ilə aşağıdakı kəsrlərdən hansının cəmi sonlu onluq kəsirdir? Sonra verilmiş nöqtələrdən hansı 4-cü rübdə yerləşir deyir. A, O, B nöqtələri bir düz xətt üzərindədir deyir. QƏF şüası, bucaq AOS-nin OE şüası isə bucaq DOB-nin təmporanıdır. COD = 70 dərəcə və AOF:NOB-yə nisbəti 3:2 olarsa deyir, bucaq AOY-ni tapın. Uyğun tərəfləri perpendikulyar olan bucaqlardan biri 6x - 10, digəri isə 4x + 30 olarsa x-in mümkün qiymətlərinin cəmini tapın deyir burdur. Və 45-ci aşağıdakı ifadələrdən Hansını həm bir hədlinin kvadratı, həm də bir hədlinin kubu şəklində göstərmək olar? 46-cı tapşırıq. Kx2 - 12x + 9 üçhədlici iki hədlinin kvadratı olarsa, k aşağıdakılardan hansı ola bilər? 47-ci tapşırıq. Bərabəryanlı üçbucağın oturacağının tiçik bucağının dərəcə ölçüsü neçə fərqli tam qiymət ala bilər? 48-ci tapşırıq. A(1;2) nöqtəsindən keçən və qrafiki y=3x funksiyasının qrafikini paralel olan funksiyanı tapın. xy+y-2x-a=x+1y-c-nin hasili olarsa a və a+c cəmini tapın. |2*|x|+|da-x|=6 tənliyinin köklərinin hasilini tapın. Bu oldu bizim tapşırıqlarımız. İndi tapşırıqları işləyin, sonra məndə bir yerdə yoxlayaq. İndi başlayaq həllinə. 26-cı tapşırıqdan başlayıram. Deməli, ABC və MNK konkurent üçbucaqları verilib bizə. Üçbucaqlar konkurentdirsə, onların uyğun tərəfləri bir-birinə bərabərdir. Bu da MNK-dır. Deməli, AB 6-dır. AB 6-dursa, deməli bura da 6-dır. BC 9-dur. BC 9-dursa, bu tərəfdə 9-dur. Deməli, perimetri də 24dur. Bunun da perimetri 24dur, bunun da perimetri 24dur. İndi MK-nı soruşur. MK bərabərdir 24 - 9 + 6. O da bərabərdir 24 - 15 = 9. Deməli A variantı. 27-ci tapşırığa bax. Aşağıdakı ədədlərdən hansı qarşılıqlı sadə deyil? Deməli, baxıram burada qarşılıqlı sadə olmayanları seçməliyəm. Yəni bir dənəsi qarşılıqlı sadə deyil. Baxım görüm hansı. Məsələn, 15 ilə 51. Bu da deməli 3-ə bölünür. Çünki 5-in üstündə 1 gələndə 6 eləyir. Bu da 5-in üstündə 1 gələndə 3-ə bölünür. Deməli bu ikisi qarşılıqlı sadə deyil. Deməli 27-yə sadəcə olaraq C variantı yazaraq tapşırığı həll etmiş oluruq. Aşağıdakılardan hansı çoxhədlidir? 28-ə baxım indi. 28-də Deməli, bölmə əməli varsa çoxhədli deyil. Burada deməli, burada da bölmə əməli varsa, bu da çoxhədli deyil. Burada da a üs mənfi 6-dır, a üs mənfi 1-in a üs müsbət hasil. Deməli, bu da bölmə əməli var. Deməli, yalnız burada qaldı 28-ci C variantı. Təkcə C variantı çoxhədli idi. 29. Məxrəci k olan düzgün kəsrlərin sayı 6 olarsa. Deməli, bu nə deməkdir? Məxrəci k olan düzgün say kəsrlərin sayı 6-dırsa, deməli indi k da 1 belə deyək. k da 2 k-da 1, k-da 2 və axırıncısı da olur k-da 6. Deməli k-da 1-dən k-da 6-ya qədər olanlar düzgün kəsrlərdirsə, deməli buradan tapıram ki k = 7. Sonra deyir ki, surəti k olan düzgün olmayan adi kəsrlərin sayını tapın. Surəti deməli 7 olan düzgün olmayan kəsrlər olur 7 dənə. 1/7, 2/7 və axırıncısı 7/7. Deməli burada da olur 29-u doğru cavab A variant. 30-cu testə baxaq. 30-cu testdə Deməli A 2K'dır, B de 3 kdı ve bunların da biri iti biri çor olduğuna göre içinin cemi 180 derecede. Deməli yazıram belə 30-cu 2K üstüne gel. 3K beraberdir 180. Buradan alıram 5K bərabərdir 180. K da bərabərdir 18 də 5 3 dəfə 30 də də 5 6 dəfə 36. İndi bizə alfa nı soruşur. Alfa da burada 2K götürmüşəm. 2 vurulsun 36 o da bərabərdir 72 dərəcə. Deməli 30-cu testin də cavabı D variantıdır. 31-ci tapşırığa baxaq. Aşağıdakı ədədlərdən hansı bu, bərabərsizliyin həllidir? Bax bu ariyə 8 qoya bilmərəm çünki 8 4-dən böyük, 6 şiş deyil. Mənfi -6 qoyanda -6-nın modulu 6 eləyir. Burda da bərabər olduğuna görə, deməli elə -6 bu bərabərsizliyin həllidir. 31-ə b bənddə 32-ci testə bax. Aşağıdakılardan hansının simmetriya aşağıdakılardan hansı simmetriya mərkəzinə malikdir? Şo hadın simmetriya mərkəzi yoxdur. Trapeziyanın da simmetriya mərkəzi yoxdur. Çünki burada nə tərəf trapeziya olur olsun, üçbucağın da yalnız bərabər tərəfli üçbucaqdır. Yox, ümumiyyətlə üçbucaqda da simmetriya mərkəzi yoxdur. Simmetriya mərkəzi yalnız paraleqramdadır. D bəndi. Yəni bu o deməkdir ki, paraleqramın diaqonalarının kəsişmə nöqtəsi Onun simmetriya mərkəzi. Yəni burada nə qədər xətt çəksən, bu parçalar hamısı bir-birinə bərabər olasıdır. Ona görə də yalnız D variantı doğru gəlir. 33-cü tapşırıqda sual e, çox şifahi sualdır. Deməli deyir ki, çoxluğu aşağıdakılardan hansının alt çoxluğu deyil? Deməli bu hansının alt çoxluğudursa, deməli 1 3 6 bunda olmamalıdır. Deməli A-da 1 3 6 var. C-də də 1 3 6 var. Burda da 1 3 6 var. Amma burda 3-nə 6 var, amma 1 yoxdur. Deməli D-nin aç xoqluğu deyil. 33 D D bəndə olur. 34-cü tapşırığa baxaq. İki parallel düz xəttin, üçüncü düz xəttin kəsməsindən alınan xarici bir tərəfli Deməli xarici bir tərəfli deyirsə, əvvəlcə iki dənə parallel düz xətt çəkək, bir dənə də onu kəsən düz xətt. İki dənə parallel 34-cü tapşırıq. İki parallel, bir dənə də onları kəsən çəşməsindən alınan xarici bir tərəfli bucaqlardan biri 80-dır, xarici bir tərəfli bucaqlardan biri isə 80-dursa, xarici digərini tapın deyir, yəni bunu tapın. Deməli, aydındır ki, burada kör olduğunu görür 100 dərəcə olasıdır. Bu da oldu C şey variantı. 35-ci tapşırıq. Uzunluğu 60 santimetr olan parça deməli bölünüb beş bərabər hissəyə. Həmin beş bərabər hissəyə bölünüb və burada bizə deyir ki, 2-ci və 4-cü. Deməli 5 yerə bölürəm parçasını. 1 2 3 4 bu da 5-ci hissə. Deməli 60 metrdirsə, santimetrdirsə hamısı bunların 12-dir. 12 12 12 12 bir dənə də 12. Deməli bu oldu birinci hissə. İkincisi, 3-cü hissə, 4-cü hissə və 5-ci hissə. İki, i̇kinci və dördüncü hissələrin arasındakı məsafəni tapın. İkinci hissə burada qutarır, yəni bunla dördüncü hissə də burada olur. Buların arasındakı məsafəni tap deyirsə, 12 + 12, o da bərabərdir 24, doğru cavab olur C şey variantı. 36 testimiz tənlikdir. Tənliyi həll için üçün onu ortaq məxrəcə gətirmək lazımdır. Deməli 2 ilə 3 e ortak ortaq olur 6. 6-nı 2 3, 3-ə e də x-ə e vuran da 3x. Üstəcə. 6-nı 2, x-ə e də vuran 2x Beraberdir. 5. Burada alıram ki şey, 6 da 5x bərabərdir 5-ə. E. için kimi bir vursam buradan 5x beraberdir 30. x de beraberdir 6. Deməli tənliyi həll etdin deyir x = 6 B variantına uyğun gəlir. 37-ci tapşırıq. A-nın deyir elə qiymətini tapın ki, doğru bərabərlik olsun. Deməli A-nı yazıram 37. A vurulsun buranı sadələşdirək 2 A-nın kubu B-nin üstündə 4 = 12 a üssü 6 b üssü 6. İndi burada baxaq görək a-nı nəyə vurum? Deməli, əmsalda 2 var, burada da 12 idi. Deməli, əmsal olmalıdır 6. 2 2-ni 6-ya vuranda 12 eləsin. Burada a üssü 6-dır, burada a üssü 3. Bizə lazım olan 3 dənəsidir. b üssü 6-dır, burada b üssü 4-cü. Deməli, bizə 2 dənə də bununla b-dən lazımdır. Həqiqətən də baxın, 6-nı 2-yə vuranda 12, a³-ü kubun, a³-nə vuranda a üssü 6, b üssü 4 də b üssü 2-yə vuranda b üssü 6 eləyir. Deməli, 6a³b-nin kvadratı burada da doğru cavab olur A variantı 37-də. 38-də deyir şəkli əsasən k-nın b-nin işarəsini təyin edin. Deməli aydındır ki, burada iti bucaq əmələ gətirirsə k müsbətdir, k > 0 və düz xəttin y oxu ilə kəsişmə nöqtəsi b-dir. B də aşağı yarım müstəvidə olduğuna görə mənfidir. Deməli k süsbətdir, b is mənfi. K müsbət, B-si mənfi isə B variantına uyğun gəlir. Budu oldu 38-ci tapşırıq. 39. Hər il qoyulan məbləğ 20% artır deyir. Hər il qoyulan məbləğin 20%-i qədər. Deməli, qoyulan məbləğ deyirsə qoyulan məbləğimiz 500dür. 500-ün 20%-ini tapmaqdan ötürü 500-ü vururam 1.2-yə. Budu verir 600. Bu 600 isə deməli 1 ildə 100 manat artdı. Onda 2 ildə 200 manat artar. Və pulumuz da bizim 500 manat idi. 500-ə 200 manat artıranda cavab olur 700 manat. A variant. 39-cu test idi. Bu 40-cı testdə e, müxtasar vurma düsturudur bir dəfə. Toplaması bir dəfə çıxmasın yazıram. Deməli yazıram belə. 48 - 46 bir dəfə də 48 + 46 bölünsün 4 bərabərdir 48-dən 46, 46 çıxanda qalır 2 vurulsun bunlar da toplayanda eləyi 80 o da 14 94 bölünsün 4 bununla bu üstə gedir qalır 2 94-ü də 2-yə böləndə eləyir 4 dəfə 8 14-də də 2 7 dəfə 47 deməli b variantı bu oldu 40-cı testimiz 41-ci testdə, deməli, burdakı ədədlərin hər birini bununla toplamaq lazımdır ki, görək hansılardan deyis, cəmi sonluq kəsr olur. 41. İndi məsəl üçün bu birinci bunu çevirim mən. Bu olur 90-da 16-dan 1 çıxanda qalır 15. Üstə gəl bunu da adi kəsrə çevirsəm 9-da 4 olur. Bu da olur 90-da 15 + 90-da 40. Bu da elə 90-da 55. 90 da 55 5-i ixtisar getsə də yenə də burada məxrəcin vurqlarında 3 qaldığına görə bu sonlu onluq kəsr olmur. İndi b b bəndini yoxlayaq. Yenə 90 da 15 üstə gəl bu da olur 93. Toplayan dəyəri 90 da 18. 90 da 18-də 18 ixtisar gedir, qalır 1/5. Məxrəc 5 olduğuna görə sonlu onluq kəsr olan, deməli b variantında uyğunun gəldi. 42-də deyir ki, nöqtələrdən hansı 4-cü rübdə yerləşir? 4-cü rübdə yerləşən nöqtənin x-i müsbət, y-i mənfi olmalıdır. Deməli C bəndidir. 42-yə doğru cavab olur C bəndi. 43-cü testə baxaq. Deməli bizə verildi bir düz xətt üzərində olan 3 dənə nöqtə və həmin bu ortadakı nöqtədən çıxan şua. Deyir ki, Bu, bunun tembörlənidir. Adlarını da yazaq. A, O, B. Burada da olur. Y, D, S. Bu da F. İndi ki, A, O, F. A, O, F. 3K'dır. Deməli, bu oldu 3K. Onda bu tembörlən olduğunu göre Bu biri de 3 kdı Sonra bu biri de de Y, O, B'ni verir. 2K. Deməli bura oldu 2K. Onu da burada tembelen olduğuna göre bu da 2 Ve SOD bucağını da bize verir 70 derece. Şimdi bize değil o Y'ni tapın. Şimdi biz biliriz ki bunların hamısının cemi 180'dı. 6K, bu da 4K. 10K üste 70. Beraber olmalıdır 180'a. Buradan 10K beraberdir 110'a. K da beraberdir 11'e. K-nı 11 tapanandan sonra indi AOY-ni soruşur ba, bizdən. AOY-ni. AOY bucağı, bucaq AOY = 6 dənə burada, 2 dənə də burada, deməli 8K + 70. O da bərabərdir 8 * 11 + 70. 88-lə də 70-i toplayanda eləyir 158 dərəcə. Deməli bu testin də cavabı olur D variantı. 4-cü tapşırığa baxın. Uyğun tərəfləri perpendikulyar olan bucaqlardan biri 6x - 10'dur, digəri 4x + 30'dur. X-in mümkün qiymətlərinin cəmini tapın. Ona görə mümkün qiymətlər deyir ki, burada bizə demir biri 2 ordur, biri 2dir ya eyni adlıdır, ya müxtəlif adlıdır. Ona görə də ya qaydanı bilirik ki, perpendikulyar olan bucaqların ya özləri bir-birinə bərabərdir, yəni 6x - 10 = 4x + 30-a ya da bunların cəmi 180 dərəcədir. 6x - 10 + 4x + 30 = 180 dərəcə. Bu tənliyi həll etsəm 2x = 40, x də bərabərdir 20. İkinci tənliyi həll etsəm 10x = 180-nı 10-a gəlim. Yazaq 180 + 10 - 30. 180 üstünə 10 gələndə 190, ondan da 30 çıxanda qalır 160. Burdan da x = 160-i 10-a böləndə eləyir 16. Deməli biri 20 oldu. X-in mümkün qiymətləri x 20 oldu, bir də 16 oldu. Bunların da cəmini tapın deyir. 20 + 16 o da bərabərdir 36 dərəcə olar. Budur A variantı. 45-ci test. Aşağıdakı ifadələrdən hansını həm Bir hədlinin kvadratı həm də kubu şərsində göstərmək olur. Baxaq bunu. Məsələn, a üstü 4dəsə a-nın kvadratı kvadratı göstərmək olur, amma kubu göstərmək olmur. Sonra am a üstü 8dəsə bunların heç birini kub kimi göstərmək olmur. Am C variant bəndindəçi nə olur? Deməli 45-in C bəndinə baxaq. a üstü 6 b üstü 12 bərabərdir a-nın kvadratı ilə b üstü 4-ün kubu şərsində yazmaq olur bunu. Və ya hələ kvadratə gətirmək istəyirəmsə A-nın deməli üstündə 3, B-nin üstündə də 6-nın da kvadratı. Bu da A üstü 6 B üstü 12 idi. deməli həm kub kimi, həm də kvadrat kimi göstərmək olur. 45-in də cavabı C variantı oldu. 46-cı testdə deyir K-nın yerinə N yazaq 2. Deməli 2 ədlinin kvadratı olsun 46. Deməli bu 12xdir. Burada da 9dur. Ona görə mən 12x-i yazıram belə. 2 vurulsun. Çünki burada da 9 varsa 9-u da mən 3-ün kvadratı kimi yazı- yazaram. Deməli burada da düsturun ikisi, sonra bir dənə də 3 olmalıdı. 3-ü 4 6 eləyir bu. Bunu da bir dənə də təzədən 2-yə vurmalıyam ki, 2x-ə. Hamsa bir yerdə 12x eləsin. Deməli buna görə də burada olur 2x-in kvadratı. 2x-in də kvadrat eləyir 4, x-in kvadratı. Deməli belə yazıramsa, bu olur belə. 2x + 3-ün mötərizə kvadratı. Deməli, burada da k-nın yerinə mütləq 4 olmalıdır. k = 4. A variant. 47-ci tez bərabəryanlı üçbucağın oturacağına bitişik bucağının dərəcə ölçüsü neçə fərqli tam qiymət ala bilər? Deməli, burada Bizim ən çox bizə lazım olan şey saymağı düzgün başarmağımızdır. Ne, necə? Deməli, bərabər yanlı üçbucağın oturacağının bitişik bucağının dərəcəsi. Bərabər yanlı üçbucağın təpə bucağı 2 dərəcə olarsa Üçüncü dişçid fərqli tam qeyim. 1 olsaydı o 1 olur, 3 179, 179-udur 2-yə böləndə kəsrəcə dağındır. Amma 2-dən başlayanda, deməli, təpə bucağı 2 dərəcə olarsa, oturacağına bitişik bucaqlar olur 178. Sonra təpə bucağı 4 olarsa, öbürü olur 176. Və bu qaydı ilə gedir. Ən axırıncı təpə bucağı olur 178 dərəcə. 178 dərəcə onLoad oturacağı da bitişik bucaqlar olur 1 dərəcə, 1 dərəcə. İndi 2-dən 2-2 qalxaraq 178-ə qədər saysam, deməli bu olur 89 dənə. Bu da olur D variantı. 48-ci test. A1-2 nöqtəsindən keçən və y=3x funksiyasının parallel olan. Bu funksiyaya parallel olan deyirsə, Deməli k-si bərabərdir 3 olmalıdır. k-si 3 olan funksiyalar C və D variantıdır. İndi x-in yerinə 1 qoyanda C-də 3-ü 1-ə vuranda 3, üç, 3-dən də 1 çıxanda 2, deməli C variantındakı C variantındakı deməli funksiya bu funksiyaya paraleldir, həm də 1 2 nöqtəsindən keçir. 49-cu test. 49-cu testi işləmək üçün əvvəlcə saatələşdirəyəm. 49. Bu tərəfi yazıram: xy + y - 2x - a. Buranı da vuruq açıram. xy-i y-ə vuranda xy, x-i c-yə vuranda çıxılsın. -cx, y-i 1-ə vuranda olur y - c. İndi biz bilirik ki, hər iki tərəfdən oxşar toplumları islah eləyə bilərik. Yəni bu bu tərəf içində mənfi olur, islah olur. y-lərini hər iki tərəfdən atıramsa, yerdə qalanı yazıram. 2 x - a = -cx - c. Deməli, burdakı x ilə burdakı x bir-birinə bərabər olmalıdır. Onda buradan alıram ki, baxın x ilə x-dirsə, əmsalı mənfi edib, onda -2-dir. Deməli, buradan alıram ki, c = 2. Çünki mənfiləri var, onsuzsu ç c2 olmalıdı. c 2-dirsə, burada da -a - c-dir. Bunlar da bir-birinə bərabər olmalıdı. Deməli, buradan da alıram ki, a da bərabərdir 2 a + b cəmini tapın deyisə 2 üstdəcə 2 o da bərabərdir 4 olur 4 isə a variantına uyğun gəlir. 50-ci tapşırıq. 50-ci tapşırıqda deyir x-in köklərinin hasilini tapın. İndi burada x-in yerinə ədəd qoymalıyam ki, moduldan çıxandan sonra hesablayanda 6 olsun. Məsəl üçün x-in yerinə yazıram 2. 2-ni 2-yə vuran da 4, 4-ün düsünü 2-yə gələndə 6 eləyir. Deməli x bərabərdir 2 bizim birinci qiymətimiz 50-də. x bərabərdir 2 modulda olduğuna görə bura 2 yazmışamsa bura -2 olur. İndi bir də bura -2 yazıramsa onda bu +2 olur. Deməli x = -2 də də burada ödəndir çünki ons ki -2-nin də moduli +2 eləyir, +2-nin də modulu +2 eləyir. Köklərinin hasilini tapın deyir. 2 vurulsun -2 o da bərabərdir Mənfi -4. Bu isə doğru cavab olur B variantı. Deməli səsimiz haqqında bu qədər. Sağ olun. Gələn dərsdə görüşərik inşallah.